Və o cümlədən bax bu Fənərxanlı İqamət yaxındır. Bilirsiniz ki, bura İmarət stadionunun adı ilə çox məşhurdur və burada Fənərxanlı xanın məqbərəsi, sarayı, İbrahim Xəlil xanın məqbərəsi burada. Şimdi Mehdiqulu xan məqbərələri burada yerləşir. Və bura bir də Natavan, Kuşman Natavanın burada abidəsi var, bir baxacaqsınız, abidə dağılır, mərmərdən düzəlmişdir, 82-ci ildə bir baxışın parası dağılır. Və burada, baxdınız ki, bax, iqamətlər burada, sarayda deyirlər iqamətləri da. Və onlar çox məşhurdur. Görürsünüz, bütün günə bu sorudan onun biri qalmıyor. Və bir şey deyir, bu stadionda qabaqında 5000 adam yerləşir. Ondan sonra bu Qarabağ oynayandan sonra bunu 15000-ə çatdı. Və indi gördüyünüz kimi stadiona tribunalar.